Bütün Azərbaycan xalqına, Azərbaycan dövlətinə və mən çox istəyirəm ki, bizim prezidentimiz bizə kömək olsun və dəstək olsun və bütün Azərbaycan xalqının təbrik sənvasını almaq münasibətilə və bizə bu həqiqətən bir güc verir və bu mübarizəni aparmağa və bütün Azərbaycan xalqını təbrik edən bu münasibətilə. Burada sözümü istəyirdim ki, vitse-spiker, Milli Məclisin vitse-spikeri Adil Əliyevə Azərbaycan-Ukrayna Əli Sədir Elmar Məmmədov Elmar Məmmədov bir də Şaiq Mirzəyev səhv məlumatı yayıblar. Ki güya bizə Elmar Məmmədov və Şaiq Mirzəyev səhv məlumatı yayıblar. Ki internetdə güya bizə kömək olurlar, amma bu hamısı yalandır. Mənim sözüm onlara oldu ki, ayıb olsun sizə. Özünüzü mənim adımda reklam edib və yalandan məlumat yaymağa ehtiyac yoxdur. Vətən sevgisi olan insan yalan məlumat yaymaz. Və istəyərdim ki, çox təşəkkürümü bildirim Diyaspor sədri Hikmət Zabada, çünki bu işi bilən vaxtdan hastanədə mənə zəmini yanındadır və dəstək olur və mənəvi dəstək və zəminəyə götürməyə öz nümayəndələrinə Liboyev zamanı gəlir məhkəmədə iştirak edir və qeyd edir. Və istəyərdim ki, bildirim ki, burada jurnalistləri 13-cü kanalın yerləşməli, hansı bulmamış kimi iştirak edir və Allah razı olsun onlardan. Və əsas sevgi olan insan sönüb işini görüb və xalqının və millətin və Azərbaycan vətəndaşının arxasında onları. Və burada bir dənə də söz istəyərdim ki, Hikmət Zavadan minnətlərimi bildirim qabaqçıdan da. Və istəyərdim ki, burada bir kişiləmə söz çatdırım. Elmirə Axundova bir vaxtda şey çıxartmışdı ki, güya ki, biz oxuqa veririk. Və o hamısını Elmirə Axundova, mənim anamı, bacımı gedib təsafiyyətdən gedəndə bu oxlaşdırıb ki, biz bu işlə məşğul deyilir və mənim işimə heç bir köməkli göstərmir. Və öz müharibə vaxtından öz bayrağını, öz vətəndaşlarını qoyub qaçıb Azərbaycana, amma ki, sönüb öz vətəndaşının öz bayrağını qorub, axıra kimi burada iştirak eləməli idi. Və mən istəyirəm ki, bunu işə alsın və öz işini icra eləmirsə, istifa versin və onun yerinə düzəməli insanlar gəlsin ki, hansı öz vətəndaşını qoruya bilər və öz xalqını və öz millətini, öz bayrağını qoruyacaq.
Çok sağ olun. Prezidentimden İlham Əliyevdən çox kömək istəyirik və bilirəm ki, prezidentimizin bu barədə, bu qanun İnşallah yaxşı olacaq. Xəbəri olsa köməkliyə göstərəcək bizə. Sağ olun. Bizim işimizin işimiz barədə demək istəyirəm ki, onu biz burada Ukrayna tərəfindən döyüşməmişik. Biz tutulmuşuq 9 iyun 2021-ci ildə bu müharibədən qabaq olub və bizə verilən ittihamların hamısı şər böhtan xarakter daşıyır və burada birbaşa ermənilərin əli var. Çünki məni tutan günü də bölmənin qabağına iki maşın ermənilər gəlmişdi. Onun hamısını bacım da, anam da görmüşdü və onun diskini istəmişdi, disk boş olubdu. Bizim burada 29 yaşımız var. 1 il 5 aydır mən uşaq burada yatıram. Mənim də cavanım, mənim də öz ailəm var, mənim də cavanım gəlir. Mən razıyam ki, şəhid olmağa razı olaram. Mən razı olaram vətən üçün uğrunda döyüşüm, orada şəhid olum. Amma ki, mən razı olmuşum, mənim həyatım belə qətkədə çürüsündür. Nə üçün bizim həyatımız çürüməlidir? Mənə çönsün desinlər ki, açıq əşək çönsün desinlər ki, həmin Misir, bax buna görəm, politik olduğu görəm, bu Yerevan xanlığı Azərbaycan olduğu görəm şey edirəm. Mən deyirəm ki, problem deyil, mən boynuma bu işi götürürəm. O bəzilərdə oturub orada şortik fəqalda halda söhbət edilir. Onun söhbət eləməyin yeri nəsə 1988-dən 91-ə qədər 300 min dənə qaçqın qəribə Azərbaycanı gəlib. Bakıya, Azərbaycana. Qəribə Azərbaycanlıların 2001-ci ildə qaçqınlıq adını ləğv elədiniz. Sağın da 2021-ci ildə ləğv elədiniz adını ona abratdan alın ki, bizim İrəvan xanlığı gələcəyimiz bilsin ki, bu bizim torpaqlarımız. Qədimi torpaqların da şansı indi bu dəqiqə işğal altındadır. Bunları müzakirə eləyən yoxdur. Hansısa xəbər portalları boş-boş, siz də mənə boş fövqəladə alanın söhbətini şey eləyir, şortik söhbət eləyir, o da yaraşmır. O, bəzi, siz də mənə baxışın, o parmaq arası vətənpərvəri bloggerlər var ki, biz Qarabağda döyüşəndən sonra hamısı deyək ki, bizim vətənpərvər qazilərimiz, döyüş iştirakçılarımız, əskərlərimiz belə, indi hanı hamısı unutdu. Birliyi şeylin, bunu paylaşmaqdansa bizim işimizi istimaləşdirin ki, bizim də prezidentimizin xəbəri olsun. Ona mərzu eləyən bəlkəm yoxdur. Bizim prezidentim, mən bilirəm ki, əminliyilə bilirəm ki, bizim prezidentimizin xəbəri olsa, bu işi həll edər, bizim prezidentimiz bu işi baxar. Və yenə də deyirəm ki, bu işdə bəzi dövlət adamları qarışıb bu işi müdaxilə eləsə və araşdırsa və görəcələr ki, biz burada nahaq yerə və şərbətdən xarakter daşı verməli tərəfindən şərənlik burada saxlanılır və prokurorların, müstəntiqin və hakimin öz marağı var ki, bizi burada saxlamağa. Və bir də sözümü çatdırmaq istəyirdim ki, o ermənilər ki, nə Azərbaycan ordusu, nə Azərbaycan prezidentin qabağında borcluq eləmək lazımdır. Laçını qaytardınız elə Qarabağ Azərbaycanı da qaytaran söhbət bağlasın. İnşallah. Səni götürüb aparır, geri gedib xan kəndinə. Ki, Qarabağ döyüşçünü çölə buraxmaq olmaz, baş kəsəndir, bu haqsızlığın biridir. Çünki mən torpaqlarımı qoruyuram və həmişə də hazırım qorumağa və can verməyə torpağıma görə hazıram. Qarabağ et Azərbaycan, Yerevan et Azərbaycan. Все старая земля наша вернется нам. Запомните эти слова. Наши солдаты, один если умирает, один становится шахидом, тысячи рождается. Məndə olan məlumata görə bugündən etibarən qazimiz etiraz aksiyası olaraq azlıq aksiyasına başlayır. Qarabağ qazisi Misir Qasımlının hal-hazırda Ukraynada həbsi və müvəqqəti təcridxanada saxlanılması qeyri-qanunidir. Onun təqsirli olmasını sübut edən yetərincə maddi sübut, şahid ifadələri və məhkəmənin bu qərarı verməsi üçün lazımi materiallar yoxdur. Братья, я буду говорить на русском языке, чтобы наши враги поняли, что я хочу им передать. Мы, мусульмане, те нация, тюркские солдаты, та нация, которая всегда становится на первом месте, всегда выигрывает. Мы никогда не проигрываем. Наши солдаты, один если умирает, один становится шахидом, тысячи рождается. Потому что воюешь с тюрками. Аллах Акбар. Возбор. Салам олсун хамы. Аза бу шикаятлар öz əksini tapmır sübutlarda. Bununla bağlı biz vəsadətlə qaldırmışıq. Deyək ki, bunun evindən oğlu silah tapıb, ancaq bu evdə o tək yaşamırdı, çox bir neçə nəfər yaşayırdı. Bunun silahın üzərində bunun əlizi yoxdur. Əlbəttə ki, bu sübut kimi
məhkəmədə qəbul oluna bilməz. İspaniya vətəndaşı olan şikayətçinin ölkədən getməsi suallar doğurur. Bu məsələnin də üzərinə gedən yoxdur. Şikayətçini də məhkəməyə gətirməlisiniz. Məsələn, həmin məhkəmə prosesinin hansını ki Misir deyirdi, onun video yazısını verməkdən boyun qaçırdılar. Dedilər ki, həmin gün cihazlar işləməyib, video yazılar qeydə alınmayıb. Əlbəttə ki, bunların hamısı təəccüb doğurur. Biz təşkilat olaraq, eləcə də mən diaspor sədri olaraq məhkəmə qarşısında bu məsələ ilə bağlı Misir Qasımlıya zamin durmuşam. Sentyabrın 8-də son dəfə Misirlə bağlı 60 günlük qərar, yəni onun müvəqqət təcridxanada qalmasına bağlı olan qərarın vaxtı bitir. Yəni 8-də hakimlər ya Misirə daha 60 gün müvəqqət təcridxanada saxlamalıdır, ya zamiliyə buraxmalıdır, ya da ki, deyək ki, bu məsələyə xitam verilməlidir. Ukrayna Azərbaycanları Birləşmiş Diasporunun da dövlətdən tələbi bundan ibarətdir ki, onlar Misir Qasımlının işində operativ olsunlar və əllərində yetərincə sübut yoxdursa, Misir Qasımlını deməli, həbsdən azad etsinlər. Təşkilatımız hüquqlu şəxs olaraq məhkəməyə müraciət etmişdir. Yəni ki, məhkəməyə, Ukraynanın baş prokurorluğuna, Ədliyyə Nazirliyinə bununla bağlı müraciətlərimiz olmuşdur. Sağ olsun, Anatoli Volkov, Pavel Bagamazov, Bunlar kimi güclü vəkillər bu işə cəlb etmişik. Ukraynada fəaliyyət göstərən Azərbaycan səfirliyi bununla bağlı Ukraynanın bəzi hüquq mühafizə orqanlarına Xarici İşlər Nazirliyinin xətti ilə müraciət etmişdir. Amma bildiyim qədər müraciətdə də konkret olaraq işə daha tez baxılmasıyla bağlı xahiş var. Çünki bilirsiniz ki, məhkəmələr azaddır. Məhkəməyə kimsə və yaxud hansısa bir dövlət orqanı və yaxud xarici bir ölkənin nümayəndəliyi təhsil edə bilməz. Amma biz həm diaspor təşkilatı olaraq, həm Azərbaycan səfirliyinin nümayəndələri də həmçinin bu məsələdə hər zaman öz vətəndaşımızın, soydaşımızın yanında olmalıyıq, onun hüquqlarının qorunması üçün bütün addımlar atmalıyıq. Mən yenə də söz deyəcəm, deyirəm də Qarabağ Azərbaycanı, Yerevan Azərbaycanı, baxmayaraq ki, harada mən yerləşirəm və hansı haqsızlıq mənə qarşı olunur.